Salam aleykum, hər birinizi xoş gördük, əziz və dəyərli izləyicilər. Dünən YouTube kanalımda paylaşmışdım ki, TAIB 2023 test bankından seleksiya, biotexnologiya və mikrobiologiya bölməsinə aid olan test tapşırıqlarının izahı veriləcək. İndi hazırda bu test tapşırıqlarının izahını sizlərə verməyə çalışacağım. Biraz səhhətimdə narahatçılıq olduğu üçün ola bilər ki, səsimdə biraz problem olsun, gərək üzürlü sayasınız. İndi isə gəlin başlayaq test tapşırıqlarının həllinə. İlk sualımız belədir. Karpachenko metoduna aid sualdır. 16 və 24 diploid xromosomlu bitkilərdən alınmış və dölsüzlüyü Karpachenko üsulu ilə aradan götürülən növlər arası hibridin gövdə hücrəsində xromosom sayı nə qədərdir? Diploid olduğu üçün 2 yeni birində 16 götürürük, digərində də 2 yeni götürürük 24. Və ikisində də birinin qaməti n bərabərdir 8, ikincisinin qaməti n bərabərdir 12 olmuş olacaq. İndi bizdən nəyi soruşur? Deyir ki, Karpachenko üsulunun aradan götürülür. Əvvəlcə nə edirik? Əvvəlcə biz bu ikisini çarpazlaşdırmalıyıq ki, alınır nə? 2 elimiz bərabərdir 20-yə. Karpachenko metodu ilə dölsüzlük aradan götürüldükdə 2 dəfə artmış olar. Yəni 2n-dən bu gələcək 4n-ə. Ona görə də nə olacaq? Elə bil ki 22 dəfə artmış olacaq. Cavab A variantı 4n bərabərdir 40 olacaq. 2 nömrəli sualda hansı bitkinin müxtəliflik və mənşə mərkəzi 3 qitədə yerləşir? Bu bitki Aralıq dənizi sahilində yerləşən bitki olmalıdır. Aral dənizi mərkəzi olmalı daha doğrusu. Hansı ki Afrika, Avropa və Asiya qitələrini əhatə edən bir mərkəzdir. Ona görə də bitki olaraq götürərik tək çiçəkli mərci bitkisini. Keçdik 3 nömrəli sualımıza. Hansı bitkinin müxtəliflik və mənşə mərkəzi 3 qitədə yerləşir? Bu da eyni zamanda yenə Aralıq dənizi mərkəzi olmalıdır. Gəlin çıxaq da qarğıdalı mərkəzi Amerika, buğda Cənub-Qərbi Asiya, üzüm Cənub-Qərbi Asiya, badımcan olacaq Cənubi Asiya mərkəzi və kələm Aralıq dənizi mərkəzi olmuş olur. Keçdik 4 nömrəli suala. Heyvandarlıqda poliploidiya ilk dəfə tətbiq etmişdir ki, Karpachenko bunu bitkilərdə tətbiq etmişdi. Təbii ki, götürməyəcək və Lutkovu da götürməyəcək buradan. Kripishnikov balıq, Butarin, Lucius və Butarin, Arxamelinoskovin cinslərini və poliploidiya ilk dəfə Astaurov tərəfindən tətbiq edilib. Tüt ipək qurduna, bu canlıya, yəni heyvana tətbiq edilmişdir. Onurğasız pulcu qanadların nümayəndəsi olan canlıya. 5 nömrəli sualda Ropşa karp balıq cinsini almışdır. Bu alimin adı Kirpiçnikov olmuşdur. 5C bəndi. 6 nömrəli sualda Vavilova görə aid olduğu müxtəliflik mənşə mərkəzi yalnız bir qitədə yerləşən bitki. Kələm 3 qitə, noxud 3 qitə, zeytun 3 qitədə, banan 2 qitədə, şəkər qamışı yalnız Asiya qitəsində yerləşir. 7 nömrəli sualda Vavilova görə hansı mənşə mərkəzləri ekvator xətti tərəfindən kəsilir? Yəni, bu mənşə mərkəzləri ekvator xəttinin həm şimalında, həm cənubunda, başqa sözlə desək, şimal və cənub yarımkürəsində yerləşmiş olmalıdır. Ona görə də biz burada hansı cavabı götürmüş olacağıq? Birinci növbədə olaraq ki, Cənubi Asiya mərkəzi olmalıdır burada. Daha sonra isə ad mərkəzi olmuş olacaq. Çünki hər iki mərkəz ekvator xətti tərəfindən kəsilmiş olur. Cənubi-Qərbi Asiya mərkəzi ekvatorun şimalında götürməyəcək. Aralıq dənizi mərkəzi ekvatorun şimalında, Həbəşistan mərkəzi ekvatorun şimalında, eyni zamanda Şərqi Asiya mərkəzində. Baxmayaraq ki, ad mərkəzi burada A variantında verilib, Həbəşistan mərkəzi ekvatorunun şimal hissəsində yerləşmiş olur. Keçdik 8 nömrəli suala. Taxıllar fəsiləsinə aid olan bir cinsli çiçəyə malik olan bitkinin seleksiyasına məşğul olan alim. Taxıllar fəsiləsinə aid olan bir cinsli çiçəyə malik olan bitki adı qarğıdalıdır. Və qarğıdalı ilə məşğul olan adam, şəxs, alim Xaçinov olmuşdur. D variantı. 9 nömrəli sualda
Hansı bitkinin aid olduğu mənşə və müxtəliflik mərkəzi 3 qitədə yerləşmiş olur. Bunu dərhal ağlımıza gəlməlidir ki, 3 qitədən söhbət gedirsə, ya Aralıq dənizi, üzr istəyirəm, Aral dənizi mərkəzi olmalıdır. Ya Avropada, ya Afrikada, ya da Asiya qitəsi ilə əlaqədar olmalıdır. Ona görə də ki, bitki olaraq götürəcəyik zeytun və zeytun Aral dənizi mərkəzinə aiddir. 10-cu sual. Hansı bitkinin mənşə və müxtəliflik mərkəzi Mərkəzi Amerikadadır? Mərkəzi Amerikadan söhbət gedirsə, burada biz tütünü nəzərdə almalıyıq. Keçdik 11-ci sualda. Verilən bitkilərdən hansının vətəni Cənubi Asiya tropik mərkəzidir? Cənubi Asiya tropik mərkəzi, baxın variantları çıxa-çıxa eləyək də bunu. Üzüm, Cənubi-Qərbi Asiya. Alma, Şərqi Asiya. Kartof, And mərkəzi və Cənubi Amerika. Balqabaq, Mərkəzi Amerika. Limon isə Cənubi Asiya mərkəzi. 12 nömrəli sualda siyahıda verilən bitkilər cəmi neçə mərkəzdə cəmlənib? Dənlik sargo, Həbəşistan. Kartof, Cənubi Amerika. Tütün, Mərkəzi Amerika. Noxud, Aralıq dənizi. Çuğundur, Aralıq dənizi. Baş soğan, Aralıq dənizi. Banan, Həbəşistan. Qarğıdalı, Mərkəzi Amerika. Variant olaraq götürəcəyik biz Həbəşistan, Cənubi Amerika, Mərkəzi Amerika, Aralıq dənizi. Yəni bizdən müxtəliflik burada soruşur. Buradakı 4 mərkəzi biz nəzərə almış olacağıq. Sevəndi. 13 nömrəli suala baxaq. Verilən bitkilərdən hansının vətəni yerkökü ilə eynidir? Yəni nə demək istəyir? Cənubi-Qərbi Asiya. Üzüm. Elə A variantı üzüm. Cənubi-Qərbi Asiya mərkəzində yerləşir. 14 nömrəli sualda verilənlərdən hansı növdaxili çarpazlaşma nəticəsində meydana gəlib? Burada biz nəyi nəzərə almalıyıq? Bester, xeyr. Besteri götürə bilmərik. Götürərək Besteri, niyə ki? Götürərək bəli Besteri də. Götürə bilmərik burada qaytağı. Qaytaq çünki uzaq hibridləşmədir. Biz burada götürə bilmərik Arxarum Merinosu. Çıxmış olacaq onu. Və variantımız olacaq hansı? Əslində Besteri də götürə bilmərik. Bayaq dedim götürərik 100-lü sayı. Besteri götürmək olmaz. Çünki fərqli növlər arasında gedib. Biri ağ balıqdır. Biri isə cökə balıq. Yəni fərqli növlərdir. Amma Kalmık cersi, Ascalia rambunisi ilə Merinos. Bunları götürə bilərik. Onlara cavabımız belə deyək də 1, 4, 6 A variantı. 15 nömrəli sual. Tritikale hansı bitkinin çarpazlaşması nəticəsində əmələ gəlmişdir? Triticum və skale, buğda və çovdar. Görək variantlarda buğda və çovdar. 16-cı sualda uzaq hibridləşmə nəticəsində alınmamışdır. Qatır uzaq hibridləşmə nəticəsində alınmışdır. Cinsdir. Tritikale uzaq hibridləşmə nəticəsində alınmış sortdur. Həmçinin nəyi qaytağı da aid etmək olar. Həmçinin bestirdir. Amma yak bir növdür. Və bu uzaq hibridləşmə nəticəsində alınmayıb. 17 nömrəli sualda çovdarla yumuşaq buğdanın çarpazlaşdırılmasından alınan hibridin dölsüzlüyü Karpachenko usulü ilə aradan qaldırıldıqda bu hibridin somatik hücrəsinin bölünməsi zamanı anafaza mərhələsində neçə xromosom olacaq? Əvvəlcə neydik? Çovdarı bizə verib 2 eni bərabərdir 14. Deməli eni neçədir? 7. Qameti 7 oldu. Buğdanın da 2 eni veribsə bizə 18. Qameti neçə olacaq? 9 olmuş olacaq. Çarpazlaşdıran zaman bu bitkinin 2 eni bərabərdir 7, o da 9, 16. Dölsüzlüyü aradan qaldıran zaman bunun 4 eni olacaq neçə? 32. Deməli 4 eni bərabərdir 32, dölsüzlüyü aradan qaldırıldı. Amma deyir ki bunun somatik hücrəsi bölünməsi zamanı anafaza mərhələsində. Yəni somatik hücrəsi də 32 olacaq. Anafaza mərhələsində dedik ki xromosom sayı müvəqqəti 2 dəfə artırdı və ona görə də nə olacaq? Bu olmuş olacaq belə deyək 8n və yaxud da bərabərdir 64 olmuş olacaq.
Yəni 2 dəfə artacaq və 32 olacaq 64. Cavabımız B variantı. 18 nömrəli sualda Ascania rambuliyesi nədir? Təbii ki, qoyun cinsidir. 19-cu sualda hansı bitkinin seleksiyası zamanı fərdi seçmə tətbiq olunur? Fərdi seçmə əsasən tətbiq olunur öz-özünə tozlanan bitkilərə. Öz-özünə tozlanan bitki burada hansını götürmüş olacaq? Təbii ki, burada olmuş olacaq buğda. Verilən çarpazlaşmalardan hansı bioloji uzaq hibridləşməyə aid deyildir? Turpla kələm uzaq hibridləşmədir. Ağ balıqla cökə uzaq hibridləşmədir. Atla eşək uzaq hibridləşmədir. Həmçinin buğda ilə də ayrı qotu. Amma Ukrayna səhra donusu ilə ağ İngilis donuzu uzaq hibridləşməyə aid deyil. Bu başqa cür desək qohum olan çarpazlaşmadır. 21-ci sual. Taxıllar fəsləsinin seleksiyasına məşğul olmuş alim kimdir? Bu alim olacaq kim? Baxın, Pustvoid mürəkkəbçəklər, yəni görə baxam. Karpachenko məşğul olub turp kələm xatçəklər. Miçurin alma bitkisi gülçəklər. Kirpiçnikov ümumiyyətlə balıq cinsi ilə məşğul olub. Sitsinbəl taxıllar fəsləsinə məşğul olan alimdir. 22-ci sualda uyğunsuzluğu müəyyən edin. Bu nədir? Canlının hər hansı bir, belə deyək də, cihaza mı deyək, oxşarlıq, texnikaya oxşarlıq daha doğrusu. Kalmar reaktiv hərəkət edir. Raketdə uyğundur. Quş bəli təyyarəyə uyğundur. Zəncirotu paraşüt. Həqiqətən də toxumlarını yayan zaman bu formada olur. Yarasa radar. Varonda əks səda verir, yəni səsi maliyə dəyib özünə qayıdır. Termit pinset deyil. Termit kondisioner olmalıydı burada. 23 nömrəli sual. Sterilizasiya, dezinseksiya, dezinfeksiya. A variantı yoluxucu xəstəliklərin törədicilərinin canlı keçiricilərinin məhv edilməsi. Canlı keçiricilərinin məhv edilməsi bilavasitə dezinseksiyadır. Buxar, isti quru hava, qazlar və ionlaşdırıcı şüalarla məhv edilmə buna deyirlər sterilizasiya. Yəni B variantı 1-ə. Üçüncü, dezinfeksiya, xəstəlik törədiciləri kimyəvi və bioloji preparatla məhv edilməsidir, bəli. 1B, 2A, 3C. C variantı. Mikrobiologiyanın hansı sahəsi yoluxucu xəstəliklərin aşkar edilməsi və bu xəstəliklərin qarşısının alınmasını öyrənən sahədir. Təbii ki, bu sanitar mikrobiologiya olmuş olacaq. 25 nömrəli sualda növdaxili çarpazlaşma nəticəsində alınan cinslərdir. Kalmık Jersey bəli. Berkshire Ascania bəli. Arxarla Merinos, Yak Qaramal. Arxarla Merinos uzaq hibridləşmədir. Bunu çıxdıq. Yakla Qaramal uzaq hibridləşmədir. Bunu da çıxdıq. Ascania rambuliyesi ilə Merinos gedər. 1-2-5. Orlov Löhrəm atı ilə ərəb atı bəli növdaxili çarpazlaşmadır. Cavabımız 1, 2, 5, 6 C bəndi. 26-cı sual. Hansı bitkilərin müxtəliflik və mənşə mərkəzi şimal və cənub yarımkürəsində yerləşir? Yəni bu mənşə mərkəzi ya Cənubi Asiya mərkəzi olmalıdır, ya da nə olmalıdır? And və ya Cənubi Amerika mərkəzi olmalıdır. Və həmin o mənşə mərkəzində yerləşmiş bitkiləri biz seçmiş olacağıq. Kartof Cənubi Amerika götürürük. Yemiş Cənubi Qərbi Asiya götürmürük. Badımcan götürə bilərik. Cənubi Asiyadır. Banan Həbəşistandır. Götürmürük. Yer fındığı götürə bilərik. Çünki Cənubi Amerikadır. Qarğıdalı Mərkəzi Amerikadır. Götürmürük. Cavabımız 1, 3 və 5. B variantı.
27 nömrəli sualda mikrobiyologiyanın hansı sahəsi vitamin, ferment, spirt istehsalında istifadə olunan mikroorqanizmləri öyrənir? Bu mikrobiyologiya sahəsi sənaye mikrobiyologiyasıdır. D variantı. Müxtəliflik və mənşə mərkəzləri qarpızla eyni olan bitki hansıdır? Yəni Həbəşistan. Həbəşistan mərkəzi. Həbəşistan mərkəzinə burada aid olmuş olacaq hansı? Qəhvə bitkisi. Cədvələ əsasən sual işarəsinin yerinə nə yazmalıdır? Birinci növün kök hücrəsinin xromosom sayı. Kök hücrə deyirsə 2 yeni bərabərdir 18. O zaman qameti olacaq 9. İkinci növün yumurta hücrəsinin xromosom sayı 6, yəni n bərabərdir 6. Tetraploid dövrələr arası hibridin xromosom sayı nə qədər olacaq? Tetraploid olması üçün hələ biz bunları çarpazlaşdırmalıyıq. Yəni birinci ilə ikincini. 2 yerimiz olacaq. Nə? 9'u da 6, 15. Elə mi? Dölsüzlüyü aradan biz qaldırsaq, tetraploid formaya gətirsək bunu, 4 yerimiz bərabər olacaq. Necə? 30'a. Cavabımız olacaq A variantı. 30 nömrəli sualda doğru kəsişmələri müəyyən edin. Alman Şərqi Asiya mərkəzidir. Alman Şərqi Asiya mərkəzidir. Bəli, bu doğrudur. Tütün Şərqi Asiya mərkəzidir. Yanlışdır. Turp Şərqi Asiya mərkəzidir. Ola bilər. Həm Şərqi Asiya kimi götürə bilərik, həm Aral dənizi mərkəzi kimi. Qırmızı turpdursa Şərqi Asiya mərkəzidir. Sonra qəhvə bitkisi. Təbii ki, Həbəşistan mərkəzidir minus. Cavabımız olacaq 2 və 4. B variantı. 31-ci suala gəldik. Taxıllar fəsləsinə aid olan bitkilərin seleksiyasına məşğul olmamışdır. Xaçinov məşğul olub. Sitsin məşğul olub. Remesli və Lukyanenko, üzr istəyirəm, adını düz demədim. Lukyanenko məşğul olub. Pustvoid məşğul olub mürəkkəb çiçəklərlə. Yəni güləbaxan bitkisi ilə. 32 nömrəli sualda 14 və 22 xromosomlu diploid bitkilərdən alınmış və dölsüzlüyü Karpachenko üsulu ilə aradan qaldırılmış növlər arası hibridin bir gövdə hücrəsində cəmi neçə xromosom olar? Yəni somatik hücrəni istəyir də bizi burada. 2 eni, biri 14'dür. Digərinin 2 eni neçədir? 22'dir. Onda birinin eni bərabər olar 7'yə. Digərinin eni neçəyə bərabər olacaq? 11'ə. İndi bunları biz çarpazlaşdırsaq 2 yerimiz olacaq neçə? 18. Karpachenko usulu tətbiq eləmiş olsaq 4 yerimiz bərabər olar 36'ya. Və elə gövdə hücrəsi Karpachenko tətbiq edilmiş bitki də somatik hücrə ilə bərabər olar. Cavab 36 olmuş olacaq. B variantı. Diqqətli olaq 3-cü suala baxaq. Hansı bitkinin aid olduğu müxtəliflik və mənşə mərkəzi 3 qitədə yerləşir? A variantı hansıdır? Qarğıdalı. Qarğıdalı Amerika qitəsində. B variantı üzüm. Üzüm Cənubi Qərbi Asiya. Asiya qitəsi. Üçüncüsü balqabaq. Təbii ki, Mərkəzi Amerika qitəsi. Dördüncüsü kələm. Aral dənizi mərkəzi. Bu yerləşir Avropa, Asiya, Afrika qitəsində. Elə cavab budur və Y variantlara gəlin baxaq. Badımcandır, səhv eləmirəmsə, bəli. Badımcan bitkisidəki ən böyük mənşə mərkəzi olan Cənubi Asiya mərkəzinə aiddir ki, bu da Asiya qitəsində yerləşir. 34 nömrəli sualda 42 və 14 xromosomlu diploid bitkilərdən alınmış və dölsüzlüyü Karpachenko usulu ilə aradan qaldırılmış növlər arası hibridin bir yumurta hücrəsində neçə xromosom olmuş olacaq? 2 eni biri 42'dir bir bitkidə. Digərində 2 eni 14'dür. Bunlardan gəlin birinci qamət alaq. Birinin qaməti n bərabər olacaq 21'ə. Digərinin də qaməti neçə olacaq? 7'yə. Birləşdirsək bunları 2 yerimiz olacaq 28. Karpachenko tətbiq eləsə 4 elimiz bərabər olar 56. Bu 4 ellik bitki zaten nə deməkdir? Tetraploid bitki deməkdir. Tetraploid bitki isə bunun yumurta hücrəsi 2 en olmuş olacaq və yumurta hücrəsində xromosom sayı 28 ədəd olmuş olacaq.
35 nömrəli sualla homoloji sıralar qanununun kəşfi hansı alimin adı ilə bağlıdır? Vavilov. 36-cı suala baxaq. Sxemə əsasən X-i və Y-i müəyyən edin. Şimal və Cənub yarımkürəsində yerləşən mənşə mərkəzləri. Bu sual testin əvvəlində, bölmənin əvvəlindəki suallarda bizə rast gəldi. Yəni nə deməkdir? Ekvator xəttini belə deyək. Ekvator xətti bu mənşə mərkəzlərini kəsir. Həm şimalda, həm cənubda yerləşir. Təbii ki, and mərkəzini birinci axtarmalıyıq və Cənubi Amerika mərkəzini. B və D variantları. İkinci mərkəz mütləqdir ki, hansı olmalıdır? Cənubi Asiya mərkəzi. Bəli, D variantı. Bu da tapıldı. Gəldik 37-ci suala. Verilən bitkilərdən hansının müxtəliflik və mənşə mərkəzi ekvator xətti tərəfindən kəsilir? Yəni bu ya olmalıdır Cənubi Amerika, ya da olmalıdır Cənubi Asiya. Buraya aid olan bitkiləri seçməliyik biz. Təbii ki, A variantı yer fındığıdır. Cənubi Amerikada ilə bunu götürürük. Çay aiddir Şərqi Asiyaya, üzüm Cənubi Qərbi Asiyaya, kələm Aralıq dənizi, banan isə Həbəşistana. Bunları götürə bilmərik. 38-ci sual. Qədimdə insanlar qala qapıları və divarlarını dağıtmaq üçün düzəldilmiş xüsusi qurğular hansı canlıların quruluşuna əsaslanaraq hazırlanmışlar? Bu canlı qoçbaşı olmuşdur. Əziz izləyicilər, bunu biz bir çox tarixi filmlərdə də görmüşük və hətta kitablarda, tarix kitablarında da qeyd olunmuşdur. Qoç başından düzəldirdilər və güclü zərbə qala divarının dağılmasına səbəb olurdu. Və hansı heyvanı burada götürəcəyik? Qoyunu. 39-cu sual. Ərəb minik atının Y kromosomu ilə Ərəb minik atı onsuz da elə XY götürülür də, erkək at götürülür. Çarpazlaşan zaman. Deyir ki, Y kromosomu ilə ilişkili olan bir əlaməti Rusiya orlu löhrəm at cinsində müşahidə oluna bilərmi? Müşahidə oluna bilər. Çünki Rusiya orlu löhrəm atı necə alınır? Danimarka atının dişisi, madyanı, Ərəb atının aygırı, yəni erkəyi cütləşdirilir. Alınan hibridin erkəyi Holland atının madyanı ilə, yəni dişisi ilə cütləşdirilir. Və bu zaman Rusiya orlov löhrəm atı alınır. Əgər bu fərdlər erkək fərdlər olarsa, o zaman Y kromosomu ilə ilişkili olan bir əlamət ola bilər. Ona görə cavabımız yalnız alınan erkək fərdlərdə müşahidə olunur. Y variantı. 40 nömrəli sualda gen mühəndisliyi sahəsində əhəmiyyətli hesab olunan polimeraza zəncir reaksiyası PZR qısaca usulu hansı alim tərəfindən öyrənilmişdir? Kerry Mullis tərəfindən. Səhv eləmirəmsə, hətta Nobel mükafatı da alıb buna görə. 41-ci sualdayıq. Kütləvi seçmə hansı bitkidə müşahidə olunar? Kütləvi seçmə çarpaz tozlanan bitkilərə tətbiq oluna bilir. Cavabımız burada çovdar bitkisi olacaq. Hələ çovdarın Vyatka sortu belə alınır kütləvi seçmə nəticəsində. 42-ci sual. Hansı bitkinin aid olduğu mənşə mərkəzi ekvator xətti ilə kəsişir? Yenə də biz Cənubi Amerika və Cənubi Asiya mənşə mərkəzinə aid olan bitkiləri axtarmalıyıq. Bu bitkidəki karton bitkisi də Cənubi Amerikaya aiddir. 43-cü sual. Borlu sümüklərə malik olmayan onurğaların seleksiyasına məşğul olmuşdur. Bu onu demək istəyir ki, balıqların seleksiyasına məşğul olan insan. Bu insan Kirpiçnikov olmuşdur. B variantı. 44. Tritikalenin valideyninə aid ola bilməz. Tritikalenin valideyni buğda ilə çovdardır da. Buğda, çovdar. Öz-özünə tozlana bilər buğda, bəli. Küləklə tozlana bilər. Küləklə tozlana bilər çovdar, bəli. Bir cinsli bitki ola bilər, xeyrinə çovdarla buğda. Bunlar bir cinsli bitki deyil axı.
Kütləvi seçmə təsirinə məruz qalır və çovdar, ondan voyatka sortu alınır. Bir toxumlu meyvəyə malik olur. Bəli, ikisi də dəm meyvədir. Dəm meyvə də ki, bir toxumlu quru meyvələrə aiddir. Cavab 44 C bəndi. 45-ci sual. Yarpaq hüceyrəsində 16 xromosom olan, yəni somatik hüceyrəsi ilə yarpaq hüceyrəsi deməkdir. 2 eni bərabərdir 16, eni bərabər olar 8-ə qameti. Endosperm hüceyrəsində 36 xromosom olan bitkinin çarpazlaşmasından alınan hibridin dölsüzlüyü ilə, daha doğrusu dölsüzlük Karpachin qusunu ilə aradan qaldırılmışdır. Döllü nəslinin zoğ hüceyrəsinin xromosom dəsti ilə somatik xromosom dəstini bizdən istəyir. Birinin qametini tapdıq, N8-ə bərabərdir. Digər bitki, diploid bitkisi isə endospermi 3 en olacaq. 3 enimiz 36-ya bərabər olar. Doğru mu? Enimiz nəyə bərabər olacaq? 12-yə. Bəli, 12-yə. İndi gəlin, eni biri 8-dir, biri də 12-dir. Çarpazlaşdıraq da 2 enimiz olacaq 20. Və biz buna Karpachin tətbiq eləmiş olsaq 4 enimiz olacaq 40. Elə bizdən zoğul hüceyrəsi dəstini, xromosom dəstini istəyir. 40-a bərabər olmuş olacaq da 4 elə. 46 nömrəli sual. Ətlik öküz, südlük inək. Bu təbii ki, növlər daxilində olmalıdır da. Çarpazlaşma haqqında verilənlərdən hansı doğrudur? Yeni növün alınmasıdır. Yeni növün alınması deyil bu. Bu yeni cinsin alınması ola bilər. Ona görə bir səhvdir. Harda bir görürük üstündən bir dənə xətt. Uzaq hibridləşmədir. Xeyr. Qohum olan hibridləşmədir. Uzaq hibridləşmə deyil. Növ daxili hibridləşmədir. İkini də götürmürük. Yeni cins alınır. Bəli. Y variantı. 47. Müxtəliflik və mənşə mərkəzləri qarpız ilə eyni olan bitki. Yəni yenə Həbəşistan. Yemiş Cənub-Qərbi Asiya. Gavalı Şərqi Asiya. Balqabaq Mərkəzi Amerika. Ananas Cənubi Amerika. Mərkəzi. Qaldı qəhvə bitkisi Həbəşistan mərkəzi. 48 nömrəli sualda 24 və 30 xromosomlu bitkilərdən alınmış. Dölsüzlüyü Karpachin qusundan aradan götürülən növlər arası hibridin yarpaq hücrəsindən xromosom sayı nə qədər olacaq? Baxın, birinin 2 eni 24'dür. Digərinin 2 eni neçədir? 30'dur. Elə mi? Neyəcəyik bunu? Qamet də ala bilərik. N bərabərdir 12. Digərindən də qamet ala bilərik. N bərabərdir neçə? 15. Sonra bunları çarpazlaşdırsaq bir-birindən 2 eni olacaq 27 və bunun 4 eni olmuş olacaq neçə? 54. Və yaxud da elə 2 enləri bir götürəcək. 2 dəfə artıracaq bunu. Cavabımız elə 4'ün 54 olmuş olacaq. Yarpaq hücrədə zaten somatik hücrə deməkdir. O da cavabımız A variantı 54 olmuş. 49 nömrəli sual. Son 2 sualımız. Hansı bitkilərə kütləvi seçmə daha çox tətbiq edilir? Təbii ki, çarpaz tozlanan bitkilərə. Əhlilləşdirmənin ilk mərhələlərində insanlar tərəfindən aparılan seçmə aşağıdakı verilənlərdən hansına aiddir? İnsanlar bunu bilmədən aparmışdılar. Təbii ki, ən yaxşısını, ən gözəlini, belə deyək, eksteryer əlamətləri burada nəzərə almışdılar. Ona görə də bunu bilmədən etmişdilər və bu seçmənin bir forması olan kör təbii və ya şuursuz seçmə aiddir. Cavabımız C variantı etmiş olacaq.